Bugün Azerbaycan Ulu Önder Heydər Əliyevin 100 illik yübileyini qeyd edir. Bildiğiniz kimi 2023-cü il mənim sərəncamımla Heydər Əliyev ili elan olunmuşdur. İlin əvvəlindən bugünə qədər və ilin sonuna qədər həm ölkəmizdə, həm müxtəlif ölkələrdə bir çox tədbirlər keçirilmişdir və keçiriləcəkdir. Azərbaycan öz böyük oğlunun xatirəsinə böyük hörmətlə yanaşır. Mən bu təbrik müraciətimi Bakıdan da edə bilərdim, amma hesab etdim ki, mən bugün burada olmalıyam, Şuşada olmalıyam, bu binanın önündə olmalıyam. Şuşa zəfərimizin rəmzidir, Şuşa zəfərimizin tacıdır. Şuşa işğaldan azad olunanda, bax bu meydanda qəhrəman Azərbaycan xərbçiləri mənə Şuşanın azad olunması ilə bağlı raport vermişlər. Bu binanın damında Azərbaycan bayrağı qaldırılmışdır və Şuşanın azad olunması bizim tarixi zəfərimizin əsas hissəsidir. Bildiyiniz kimi ondan bir gün sonra Ermənistan kapitulyasiya aktına imza atmışdır.